22 yaşlı tələbə 14 ildir ki, öz kürəkdən əziyyət çəkirdə. Çinin Guanghun əlayətindən olan qız 14 il əvvəl toyuq yiyərkən nəfəs borusuna düşən toyuq sümüyü irəlləyərək ağciyər toxumasına ilişib qalıb. Big Az Medikana Az'a istinadən bildirir ki, uşaqlıqdan xroniki öz kürəkdən əziyyət çəkən qız müalicələr alsa da faydası yox idi. Ağciyərin kompüter tomografiyası çəkilsə də heç bir şey tapılmamışdı. Həkimlər ona bronxaktik xəstəlik diaqnozu qoyub, antibiotiklər yazmışdı. Nəfəs almada da əziyyət çəkən qız həddən artıq çox tərləyirdi. 22 yaşında bir də tomografiyadan keçən tələbə qızın ağciyərindən bu dəfəki şua diaqnostika həkimi sağ ağciyər payında yad cisim aşkarlayır. Əməliyyata alınan qızın ağciyərindən 2 santimetrlik qaralmış və ətrafı çürümüş toyuq və ya qaz sümük parçası çıxarılıb. Uzun illərin xroniki öskürəyin səbəbi də bu imiş.